Salam, millətim, Azərbaycan xalqı. Deməli, mən illərdir ki, banklardan kredit götürürəm. Hardasa 10 ildən yuxarıdır. Bankın əsirliyindən canımı qurtara bilmirəm. Allah bizi də, məni də o kreditsiz, borcsuz insanlar kimi olmaqdan qərar versin. Onların yerində olmağından. Deməli, mən getdim Kapital Bankdan anamın pensiyasına kredit götürdüm. Hər ayda kreditimi ödəmişəm, heç vaxta gecikdirməmişəm. Deməli, baxa bilərsiniz, hər ayın sonuncu 22-si də, ayın 22-si ödəməliyəm. Deməli, mən apardım, 22-si ödədim, hardadır o, bu. 22-si ikinci ay, 2019-cu il ödəmişəm. Burada da çekdə də baxa bilərsiniz. Maddi sübut. Baxın, 22-si 2-ci ay 2019 saat 11-ə 11 dəqiqə qalmış. 123 manat. Bütün çeklərimi yığmışam hamısı. Deməli, mən bu kreditimi ödəmişəm. Ayın 21-i pensiyaya düşüb şota da. Hesaba mən də ayın 22-si ödəmişəm. Mən 22-si ödəmişəm. O deməli 24-ü də getmişəm ki, başqa problemlərim var, dərdim, sərim var. Onları həll eləməkdən ötürü gedim, pulu çıxardım bankomatdan. Baxın, olan da budur. Hamısı əyani surətdə göstərir, aynı şəkildə baxın. Və bu bazar gününə düşdüyünə görə, bazar günü mən də zəng elədim, açmadılar. Bugün birinci günə yenə də zəng elədim, açmadılar. İndi ora getməyə, banka getməyə, Şirvan filialına getmişəm. Getməyə vaxtım olmadı, imkanım olmadı getməyə indi. Harada zəng edirəm, yəni ki, heç belə müsbət cavab vermirlər də bu Kapital Bank. Bu, mən sual vermək istəyirəm bu Kapital Banka. Ümumiyyətlə, mənə birisi necə maraqlıdır bu. Necə olar ki, mən kreditimi gecikdirməyə, necə ola bilər, özdə məhkəmənin qərarı olmadan necə ola bilər ki, onlar kartdan pulu çıxardırlar, çəki götürürlər oradan, yəni ki, mən pensiyadan, anam pensiyasından. Və mən gecikdirməm olmayan niyə görə bunlarımı götürürlər? İndi gör neçə gündür bunlar mənim pulumu götürüblər, saxlayıblar. Mən bir gün gecikdirəndə, bir neçə gün gecikdirəndə üstünə faiz qalmayır, gəlirlər də. İndi Allah bilir nətər, hansı əmsallarla hesab edirlər, fantastik əmsallarla hesab edirlər, faiz gəlirlər üstünə, peniyalar. Amma mən gör neçə gündür pulumu saxlayıblar o bankda. Bunlar dursun bir kənarayı. Bu Kapital Bank niyə belə eləyir? Niyə görə bu cəmaatı bezikdirir? Özü də deyirsiniz ki, mən indi hər hansısa bir siyasi fəal deyirəm, hər hansısa bir yəni ki, partiyanın üzvü deyirəm. Mən sadə bir vətəndaşam. Amma dilləndirir də. Bax, elə eləyirsiniz, dilləndirirsiniz. Adi kətçini də, adi bir insanı da elə yerdən nətər deməyə ot vurub dilləndirirsiniz. Mən necə dillənməyim? Mənim 50 mindir dərdim, sərim var idi onda gedəndə. Mən ağız açmadığım adam qalmadı. Mənim bütün əsəblərimi korlandı o günləri. Allah iyrənc deyə bu, mındarlıq deyə bu, Qurana. Bəs də bu, el çəkin də bu. Bu, onsuz da bu Kapital Bankdan, bu, bizə bu krediti bizə necədir? Bu, onsuz da bu hamıda deyir. Bu, bizə bir belə məsələ deyir ki, Kapital Bank adamın başının arxadan kəsir özdəki pambığına. Və onsuz da sən bu faizi mənə sən sələm kimi vermisən də, Allah nəm neçə faizləndir verib. Bəs də iyrəndirmir də cəmaatı. Qoyun yaşayaq da, bu nə demək istəyirsiniz? Mən daha bundan sonra da bir də məsəl üçün mənə nəsihət oldu. Mənə pul lazım olarsa, mən gedib ingilisdən, fransızdan, almandan mən borc istəyərəm. Faizlə də istəyərəm. Hatta mən bir dənə Kapital Banka üz tutmaram. Bəs yığışdırın, incitməyin də bu xalqı. İncitməyin, nə istəyirsiniz belə? Dilləndirirsiniz, bax dilləndirirsiniz. Mən necə eləyim indi mən bunu? Çox sağ olun, təşəkkür edirəm. Bunu yəni görənlərin hamısından paylaşmağını istəyirəm. Yəni burada mənim heç bir şər və böhtan xarakterli heç bir yəni sözüm yoxdur, yəni ki, müraciətim. Hamısı olanlar göz qabağındadır, sənədlə, sübutla. İstəyirəm hamı paylaşsın, ictimailəşsin, əl çəksin. Bir də bundan sonra mənim kimi haqsızlığa uğramasınlar xalqımız. Təşəkkür edirəm, çox sağ olun.